Ürəyin bədənə qan apardığı damarlara arteriyalar deyirlər. Arteriyaların içərisi endotel deyilən bir təbəqə ilə örtülüb. Bu təbəqənin zədələnməsi nəticəsində bədən öz hüceyrələri bu hissəni örtməyə çalışırlar. Nəticədə əmələ gəlmiş qabarıqlıq get-gedə birləşir. Fibrin lifləri deyimiz liflərlə tutulur. Nəticədə damarın içərisində kirəcləşmə, tutulma əmələ gəlir. Necə su çaydanının içərisində ərt tutduğu kimi bədənə qan aparan damarların da içərisi bu formada ərtlə tutulmuş olur. Elmdə bunu ateroskleroz deyirlər. Əgər beynə qan aparan damarların içərisi tutularsa, bu beynin insultu ya beynin infarktı, insult dediyimiz o halda özünü göstərir. Ürəyə qan aparan damarlar tutularsa, bu özünü göstərir infarkt kimi. Aşağı ətraflara qan aparan damarlar tutularsa, bu da özünü göstərir aşağı ətrafların qanqrenası kimi.